Bakı Baş Gömrük İdarəsində əməkdaşları xeyli miqdarda aksiz markasız siqaretlərin və müxtəlif növ alkoqollu içkilərin realiz edilməsini qarşısını alıblar. Baş İdarənin Əməliyyat və Təhqiqat İdarəsinə daxil olan məlumat əsasında Bakı şəhəri Binəqədi rayonu arasında yerləşən mənzildə məhkəmənin qərarı ilə əməliyyat axtarış tədbirləri həyata keçirilib. Baxış zamanı həmin mənzilin yataq otağından Azərbaycan Respublikasına məxsus aksiz markası ilə markalanmayan 46.100 ədəd müxtəlif markalı siqaretlər, mənzilin eyvanına isə 25 ədəd hər biri 1 litr olmaqla müxtəlif markalı spirtli içkilər aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.